Şirvan şəhərində fərdi yaşayış evində yanğın olub. Ümumdövlət Şirvan bürosundan verilən məlumata görə hadisə şəhərin İsmət Qayıbov küçəsi 62 ünvanında qeydə alınıb. Belə ki, 73-cü il təvəllüdlü Qədirov Zaur Əzizxan oğluna məxsus 96 kvadrat metrlik evin 80 kvadrat metri yanıb. Yanğının söndürülməsinə yanğın söndürmə briqadası cəlb olunub. Yanğın lokallaşdırılıb. Yanğın zamanı müxtəlif dərəcəli yanıq xəsarətləri alan Qədirov Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Arif Balakişiyev, Ümid TV, Şirvan.